ben bu gücü, ben bu çevreni hamısını bu daire için təqdim edirəm. Cemaat, senin millet vəkilin olmaq istəyirəm. Senin vəkilin olmaq istəyirəm. Senin için bir yola çıkmışam ve buna göre de senden sadece bir ses istəyirəm. Yanvarın 31-də 35 sayılı Xətai 3-cü seçki dairəsindən millətvəkilliyinə namizəd Rauf Arifoğlu Gəncə Prospekti 105 ünvanında yaşayan seçicilərlə görüş keçirib. 100-ə yaxın seçicinin iştirak etdiyi görüşdə vətəndaşları salamlayan Arifoğlu bildirib ki, ilkin məqsədi insanları seçkiyə dəvət etmək və inandıqları namizədə səs verməyə çağırmaqdır. Seçkinin bir demokrat yarış olduğunu deyən Rauf Arifoğlu seçiciləri hər kəsi dinləməyə, tanımağa, sonra isə onlar üçün daha çox iş görmək imkanı olan dürüst və ədalətli namizədə səs verməyə dəvət edib. Seçim ən müqəddəs bir prosesdir və insanları seçiminə görə, kiməsə simpatiya və sevgi bəslədiyinə görə suçlamaq olmaz deyə Arifoğlu bildirib. Seçicilərə müraciət edən namizəd qeyd edib ki, onun bu dairəyə gəlişindən sonra 35 saylı Xətai 3-cü seçki dairəsi Azərbaycanın bir nömrəli diqqət mərkəzində olan dairəyə çevrilib. Artıq bu insanları narahat edən problemlər hökumətə və aidiyyatı dövlət qurumlarına da bəllidir. Hər kəs bu dairədən yazır, buranı müzakirə edir. Hamının diqqəti bu dairədəykən biz də insanların bütün problemlərini ölkə boyunca filmə, verilişə, yazıya çevirib cəsarətlə göstəririk. Arifoğlu söz verib ki, ona verilən səsləri qorumağı bacaracaq və insanlar seçiciləri Milli Məclisdə layiqincə təmsil edəcək. Ərazidə marşrut probleminin olduğunu vurğulayan namizəd qeyd edib ki, bu barədə seçki qərargahında ərizə yazılıb və sakinlərin 200 nəfərli imzası ilə bu ərizə aidiyyatı dövlət qurumlarına təqdim olunacaq. Seçkiyə qədərki dövrdə namizəd bir media rəhbəri olaraq bu məsələnin həllinə çalışacaq. Rauf Arifoğlu söz verib ki, seçkidə qalib gəldikdən sonra ərazidə bir neçə ofisi və nümayəndələri olacaq. Bu vasitə ilə özü də vətəndaşlarla birbaşa təmas quracaq. Sizin 9 fevralda demokratik qaydada səs vermə nəticəsində mənə verəcəyiniz mandatın imkanları gəlir. Yəni, bu dairədə ümumiyyətlə Azərbaycan miqyasında namizədliyini vermiş şəxslər arasında mən, bizim, sizin namizədin gücünə bərabər bir namizəd və bir iddiaçı tanımıram. Ona görə də bu iddialardan çıxış edərək və bu imkanlardan çıxış edərək sizlərin qarşısında sizə bir söz verirəm. Birincisi, verəcəyiniz səslər batmayacaq. Mənə səs verənlərin özləri də görəcəklər ki, bu bir gerçəklik olacaq. İkincisi, ortaya qoyduğumuz bütün proqramlar, bütün vədlər, verilmiş bütün sözlər hamısı reallığa, elmə əsaslanır. Azərbaycanın gözəl alimləri, aydınları, Profesör Salih Məmmədovun rəhbərliyi başçılığı altında bu bölgənin qalxınması üçün bir proqram hazırlayıb. Hamısı dövlətin imkanlarına, gələcək və bugünkü imkanlarına, hamısı reallığa, hamısı elmə əsaslanaraq ortaya qoyulmuş. Məndən başqa Azərbaycanda demək olar ki, heç bir deputatlığa namizədin belə bir komandası yoxdur. Bu da sizin üstünlüyünüzdür. Bu imkanları da sizə təklif edirəm. İş adamlarımıza, işsizlərə, özünü məşğulluq proqramları ilə maraqlanan insanlara, gənclərə, tələbələrə, pensiya, təqaüd yaşında olan insanlara, hər kəsə xitab edəcək bir mükəmməl proqramımız var. Və eyni zamanda hər kəsə məsləhət və dəstək verə biləcək məsləhətçilər qrupumuz var. Biz, əgər Allahın və millətin sayəsində deputat seçilər isə daim bu ərazidə olacaq. Demək olar ki, bütün bölgə və küçələrdə təmsilçilərimiz olacaq, ofisimiz olacaq və bizim bu ofislər vasitəsilə nə qədər məsələ, problem, təklif, tapşırıq varsa dərhal və anındaca qeydə alınacaq və həmin ofislər vasitəsilə mənimlə bilavasitə əlaqə imkanları olacaq. Yəni, mən açıq adamam, cəmaatın içindən, sadə insanların içindən çıxmış bir adamam, bir ucqar Azərbaycan sərhədinin ən son nöqtəsində olan bir kənddə
doğulmuş bir kent müəlliminin evladı oğluyam. Daha sonra sakinler Rauf Arifoğlu'na ərazinin problemlerinden danışaraq Gəncə prospektinde binaların arasında olan pilləkənlərin qəzalı vəziyyətdə olduğunu ve insanların xüsusən qış aylarında burada çətinlik çektiklerini vurğulayıblar. Həmçinin qeyd ediblər ki, burada da binalardan çənlərin götürülməsindən sonra suyun verilməsində yaşanan fasilələr insanların məişətində çətinlik yaradır. Vətəndaşlar həmçinin Rauf Arifoğlu'ndan Milli Məclisdə təmsil olunarkən Dağlıq Qarabağ məsələsinə xüsusi diqqət və həssaslıq göstərməsini, hökumətin bu istiqamətdəki qətiyyətli barışmaz mövqeyini dəstəkləməsini istəyiblər. Namizəd bir Qarabağ döyüşçüsü olduğunu və vətənini, dövlətini sevən bir insan olduğunu dilə gətirərək Qarabağ məsələsində parlamentdə hər zaman həssas yanaşacağını vurğulayıb. Rauf Arifoğlu'nun çıxışı insanların müsbət reaksiyası və marağı ilə qarşılanıb, hətta mənzillərində olanlar pəncərə və eyvanlarından görüşü sonacan izləyiblər. Sonda isə Rauf Arifoğlu sakinlərin bələdçiliyi ilə ərazini gəzərək problemlərlə yerindəcə tanış olub. Sakinlər həyətlərdəki bulaqların suyunun bir neçə ildir kəsildiyini qeyd edərək onun bərpasını arzulayıblar. Arifoğlu isə bu məsələni aidiyyatlı qurumlar qarşısında qaldıracağını deyərək əlavə edib ki, hazırda dünyada su qıtlığı aktual problemdir. Bu məsələndə də israfçılığa yol verilməyəcək şəkildə konkret şəxslərin nəzarət və cavabdehliyi altında tənzimləməsinə çalışacaq.